Salam, vaxtınız xeyir olsun. Bəli, hazırda biz ASTV Xəbər komandası olaraq Qazax rayonu ərazisindəyik. Olduğumuz ərazi Bakı, Qazax-Gürcüstan dövlət sərhədi avtomobil yolunun Gəncə-Qazaxbəyli hissəsidir. Ümumilikdə qeyd eləmək istərdim ki, bu yolun açılışı və istifadəyə verilməsi bu yolun kənarında yerləşən yaşayış məntəqələrinin sakinləri üçün də əlverişli imkanlar yaradacaq. Belə ki, həmin sakinlər də bu yoldan istifadə etmə imkanına sahib olacaqlar. Eyni zamanda qeyd eləmək istərdim ki, 44 günlük vətən müharibəsindən sonra Respublikanın digər rayon və şəhərlərində, eyni zamanda Qarabağda olduğu kimi həyata keçirilən bərpa, quruculuq işləri bu günləri Qazax rayonunda da davam etdirilir və məsələ bu cür yolun da açılışı və istifadəyə verilməsi görülən işlərin əsas tərkib hissələrindən biri kimi dəyərləndirilir. Ümumilikdə qeyd eləmək istərdim ki, bu yolun açılması məhz bu ərazidə yaşayan insanlarla bərabər ümumilikdə bu yoldan istifadə edən, xüsusilə də Gürcüstan istiqamətinə və digər ölkələrə getmək istəyən sakinlər üçün də, vətəndaşlar üçün də çox əlverişli imkanlar yaradacaq. Belə ki, qeyd eləmək istəyirəm, yolun texniki göstəriciləri də ən son standartlara cavab verilir və eyni zamanda yolda 20-yə yaxın körpüdən istifadə olunub ki, bu da az öncə də vurguladığım kimi digər yaşayış məntəqələrinin bir-birinə rahat gediş-gəlişini təmin etmək məqsədi daşıyır. Ümumilikdə nəzərə alsaq ki, Azərbaycan bugünləri şərqlə qərb arasında mühüm tranzit körpü rolunu oynayır və Böyük İpək yolunun Azərbaycandan keçən hissəsində bu cür yolun çəkilişi də buradan gələcəkdə daşınacaq yüklərin daha intensiv və rahat şəkildə mənzil başına çatmasına şərait yaradacaq. Qeyd eləmək istəyərdim ki, hazırda biz Qazaxdayıq və Qazaxda həyata keçirilən abadlıq quruculuq işləri ilə bağlı ən son məlumatları sizə təqdim elədik. Qeyd eləmək istəyirəm ki, irəliləyən xəbər saatlarımızda digər informasiyaları da sizə təqdim eləyəcəyik. Mənim bu saatda çatdıracağım xəbərlər bu qədər. Buyurun, söz sizdədir.